Bakı Şəhər İcra Hakimiyyəti, Ekologiya və Təbii Sərvətlər Nazirliyi eyni zamanda Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə Xocəsən göl ətrafında ağac əkmə aksiyası keçirildi. Ağac əkmə aksiyasında Gənclər və İdman Naziri Fərid Qayıbov, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, nazir müavinləri, Bakı Şəhər İcra Hakimiyyətinin rəsmi nümayəndəlikləri, Olimpiya və Dünya çempionları və ictimaiyyət nümayəndələri iştirak edirdilər. Sevindirici aldı ki, hər bir idmançı, gənclər, onlar ağac əkirlər və şam ağacı, zeytun ağacı və digər ağaclar var ki, minə yaxın ağac əkilib və bu tarixi andı, əlbəttə ki, bu ağac əkmədə iştirak edənlər üçün bir sevindirici haldır və tarixi hadisədir. Doğrudan da bir gözəl bir tədbirdir, gözəl bir kampaniyadır. Hər bir Azərbaycan vətəndaşının bir ağac əkməyi nə gözəldir. Çünki ağac əkmək kampaniyası ekologiya baxımından çox gözəldir. Və hər bir vətəndaşa bir tövsiyəm də odur ki, biz ağacları qorumalıyıq, ağaclara biz diqqət eləməliyik. Aqrar İnkişaf Könüllülərinin iştirak etdiyi aksiyada 1 hektar ərazidə Abşeron yarımadasının iqliminə uyğun minədək eldar şamı, şərq çinarı, zeytun ağacları əkildi. Aqrar İnkişaf Könüllüləri Təşkilatının könüllüsüyəm. Gənclər və İdman Nazirliyinin, eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü vasitəsilə Aqrar İnkişaf Könüllüləri olaraq bizə gəlmişik ağac əkmə aksiyasına və mən özüm 10 dənə ağac əkmişəm hal-hazırda. Digər könüllülərlə birlikdə 30-a yaxın ağac əkmə aksiyasında iştirak etmişik, ağac əkmişik. Qeyd edək ki, ölkədə təbiətin qorunması, ekoloji vəziyyətin yaxşılaşdırılması üçün sözü gedən ərazilərdə mütəmadi olaraq ağac əkmə aksiyaları təşkil olunur.